SPF kremlərindən istifadə etməyin. Son zamanlar sosial şəbəkələrdə bu mövzu haqqında məlumatlar paylaşılır. Səbəb olaraq isə bildirirlər ki, üz dərisini günəş şüalarından qorumur və mənfi təsir göstərir. Xeyr, bu fikir yanlışdır. Amerika Dermatologiya Dərnəyinin araşdırmaları nəticəsində məlum olub ki, SPF kremlərinin istifadəsi üz dəri xərçənginin riskini azaldır. Bu sözləri STV xəbərin qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkim kosmetoloqu Leyla Mədova deyib. Mən bunu deyərdim ki, bu tamamilə yanlışdır. Son zamanlar Amerika Dermatologiya Dərnəyinin araşdırmalar nəticəsində məlum olub ki, SPF kremlər xərçəng riskini azaldır. Yəni ona görə də izləyicilərimizə məsləhət görərdim ki, mütləq SPF kremlərdən istifadə etsinlər, dərilərini ləkələrdən, günəşin zərərli təsirlərindən qorusunlar. Niyə mən hal-hazırda mütləq şəkildə deyirəm? Çünki bilirik ki, son zamanlar azon təbəqəsinin nazikləşməsi nəticəsində artıq günəşdə müəyyən partlayışlar baş verir və yerə müəyyən radiasiyalar gəlir. Bu da dərimizə çox mənfi təsir edir. Kosmetoloq SPF kremlərinin vacibliyini vurğulayaraq onlardan mütləq şəkildə istifadə etməyi məsləhət görüb.